Xaçmaz Tarix Diyarşünaslıq Muzeyində Bakı-Dərbənd-Mahaçqala dəmir yol xəttinin çəkilməsinin 120 illiyinə həsr olmuş Dəmir İzlər adlı sərgi açılıb. Xaçmaz dəmir yol stansiyasının dəstəyi ilə təşkil olunan sərgidə dəmir yol xəttinin çəkilməsi ilə bağlı qiymətli arxiv materialları, muzeyin fondunda qorunan eksponatlar və başqa maraqlı materiallar nümayiş etdirilir. Tədbirdə məlumat verilib ki, Vladikavkaz dəmir yol xəttinin çəkilişinə 1898-ci ildə başlanılıb və 1902-ci ildə başa çatıb. Müəyyən tamamlanma işləri 1915-ci ilə də davam edib. İngilis və alman mütəxəssislərin iştirakı ilə həyata keçirilən tikintidə yerli əhali də yaxından iştirak edib. İndiki Xaçmaz və Xudat şəhəri, eləcə də Yalama, Ləcət, Qusarçay, Çarxı kəndləri ərazisində xüsusi memarlıq üslubuna malik vağzal binaları tikilərə istifadəyə verilib. Bu binalar indi tarixi abidə kimi qorunur. Bakı-Vladikavkaz dəmiryol xəttinin çəkilişi bölgənin iqtisadi və siyasi inkişafında mühüm rol oynayıb. Sərginin nümayişi martın 5-nədək davam edəcək. Xanım Nağıyeva, Xəmsifli, Əfqan Poladlı, Azərtaç, Xaçmaz.